izleyicileri. Bugün sizlere Şantılar metrosundan 200 metr məsafədə tələbə dairəsində Bakumlu düzlərində yerləşmiş Azimko Şirkətlər Qrupunun inşa etdiyi prestijli binadan salamlayıb. Mənzilimiz 22 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Qanuni çoxdan ibarətdir. Mənzilin ölçüsü müqavilə əsasında 150 kvadrat, kod çıxarışda isə 138 kvadratdan ibarətdir. Buyurun, ilk olaraq sizi mənzili qonaq otağından tanış edək. Gördüyünüz gibi mənzil keyfiyyətli və bahalı materiallardan istifadə olunaraq təmin edilir. Döşəmə palıd parketdən ibarətdir. İndi isə gəlin mənzili mətbəx ilə tanış edək sizlərə. Mənzildə gördüyünüz bütün əşya və texnikalar qiymətə daxildir və hamısı brend firmalara məxsusdur. Mənzilin 3 balkonu var, 1 balkonun çıxışı mətbəxdəndir. Sanuzeli var. Sanuzelilerden biri koridorda yerleşir, diğeri ise yatak otağındadır. Buyurun. Sanuzel yerleşen otaq məhz bu yataq otağındadır. Gördüyünüz gibi bütün aksesuarları quraşdırılmış şəkildədir. Digər yataq otağımız da burada yerleşir. Gördüyünüz gibi mənzilin hər iki yataq otağı kifayət qədər geniş və işıqlıdır. Bu yataq otağında isə mənzilin iki balkonu yerləşir. Bu balkonun birbaşa mənzilin inşaatçılar metrosuna baxışı var. Mənzilin bu balkonun isə qələbə dairəsi və şəhər istiqamətinə birbaşa baxışı var. Son olaraq mənzilin məlumatlarını bir də xatırladaq və qiyməti barədə məlumat verək sizlərə. Mənzil inşaatçılar metrosuna 200 metr məsafədə Bakumolun üzərində inşa edilmiş Azimko Şirkətlər Qrupuna məxsusdur.
22 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşən mənzil ölçüsü, müqavilə əsasında 150 kvadrat, çıxarışı isə 118 kvadratdan ibarətdir. Qanun üçün qanunudur, sövq və təmin olunmuş bütün əşya və texnikaları ilə bir yerə mənzilin start qiyməti 380 min qanlıdır. Buyurun, bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyi ilə hörmətlə rəqəmlə çıxın.